həmin istintaq işi heç bir günahı olmayan Beyləqan rayonu sakini Talıbu Milyosev Fazilovun adına döyə-döyə zor tətbiq edib vəhşicəsinə döyə-döyə onun adına rəsmiləşdirdilər. Mən və həyat yoldaşım həmin vaxtında bir saylı klinika xəstəxanada reanimasiya şöbəsində komada olmuşuq. Çeviş polis Alaylın keçmiş əməkdaşı Aydın Qırxılarov hüquq mühafizə orqanlarından şikayətçidir. Aydın Qırxılarovun sözlərinə görə keçirdiyi avtoqəzadan sonra onun işlərinə düzgün baxılmır. Şikayətçi bildirib ki, qəza ilə bağlı hadisəni törədən şəxs yox, heç bir günahı olmayan bir gənc həbs edilib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Qırxılarov Aydın Qəhrəmanoğlu, Qusar rayonu Qozun kənd sakiniyəm. 2002-ci ildən 2014-cü ilə kimi Daxili İşlər Nazirinin Çevik Polis alayında polis nəfəri idim. Özüm ali təhsiliyəm. 22 aprel 2014-cü il tarixdə Bakı şəhər yasamalar onun ərazisində Sədərək Ticaret Mərkəzindən Dünyan var istiqamətində öz avtomobilimlə, həyat yoldaşımla birlikdə hərəkətli olan zaman arxadan 10HN900 dövlət nömrəli nişanı Toyota Prado avtomobil həmin avtomobilin sürücüsü Bakı şəhər yol polislərinin rəis mamili Şamilov Əliyevsətin qardaşı oğlu Şamilov Ələddin xallıq verdi oğlu olmuşdur. Həmin vaxtı 10HN900 Toyota Prado avtomobilində ağır cinayətkar Şamilov Ələddin xallıq verdi oğlu mənim avtomobilin arxasından vəhşicəsinə amansızlıqla vurub elə bildi ki biz ölmüşük. Dərhal hadisə yerindən qaçdılar. Həmin cinayət işi üzrə Yasamal rayon polis idarəsində cinayət işi qaldırıldı. Həmin ki cinayətkar, ağır cinayətkar Şamilov Ələddin xalq verdi oğlunun barəsində cinayət işi qaldırdılar. Bakı şəhər yol polis idarəsinin rəis mamini Yasamal rayon polis idarəsinə yaxınlaşıb, istintaq şöbəsinin rəisindən xahiş edib, tutduğu vəzifə səlahiyyətlərdən suyu istifadə edib, özü həmin ağır cinayətkar Şamilov Ələddin xalıq verdi oldu, öz qardaşı oğlu olduğuna görə və özü tutduğu vəzifə səlahiyyətlərdən uzaqlaşdırılmasın deyə həmin istintaq işi heç bir günahı olmayan Beyləqan rayonu sakini Talıbu Milyosev Fazilovun adına döyə-döyə zor tətbiq edib vəhşicəsinə döyə-döyə onun adına rəsmiləşdirdilər. Mən və həyat yoldaşım həmin vaxtında bir saylı klinika xəstəxanada reanimasiya şöbəsində komada olmuşuq. Bizim həmin vaxtında heç birimiz xəbərimiz olmayıb. Sonradan nə baş verdi siz komada, məhkəmə proseslərdə? Mən həmin hadisə zamanı mənə həyat yoldaşım hamilə idi. Uşaq tələf oldu. Bir insan ölümü deməkdir. Yəni, bu barədə bütün yəni, orqanlara müraciət etmişəm. Daxili İşlər Nazirliyinə 100 dəfədən çox yəni, rəsmi qaydada müraciət etmişəm. Amma bu cinayət işin içində Yasamal rayon polis idarəsinin əməkdaşlarının maddi maraqları olduğuna görə Bakı şəhər yol polis idarəsinin rəis mavili Şamilov Əliyevsətin maddi maraqları olduğuna görə bunun yəni ki onun o istintaq işi saxtalaşdırıldığına görə onun yəni ki qohumu olduğuna görə və digər dövlət məmurlarının
maddi maraqları olduğuna görə Daxişlər Nazir bu günə kimi heç baxmadı. Elə bir ki, hal-hazırda adi bir haldır. 9 noyabrda mənə Daxişlər Naziri Vilayət Eyvazov qəbul etdi. Mən Daxişlər Nazirini üzbəz oturub bu hadisə barədə hamısı izah elədi. Amma hal-hazırda heç bir nəticə yoxdur. Mən Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə görüşməyimi nəzər tutmuşam. Bu iş həl olunmasa, əgər mən Rusiya Federasiyasının prezidenti Vladimir Putin vasitəsilə Çeçenistan prezidenti Ramazan Qadırov vasitəsilə, Dağıstan prezidenti vasitəsilə və ölkəmizdə fəaliyyət göstərən tüm səfirliklər vasitəsilə bütün variantlardan istifadə edib mən cənab prezident İlham Əliyevlə görüşməyi nəzər tutmuşam. Çünki cənab prezident İlham Əliyevin şəxsi göstəriş olmasa əgər mənə demiş 300 min manatdan çox maddi ziyan geri qaytarmayacaqlar.